Bugün Paris'te Normand formatı çerçevesinde geçirilen görüşten sonra üç tərəfli əlaqələndirmə qrupunun Minsk'te ilk iclası baş tutacak. Əlaqələndirmə qrupuna Ukrayna, Rusiya və ATƏT nümayəndələri daxildir və Minsk'te baş tutan iclasda Paris'te əldə olunan razılıqların detalları üzərində iş aparılacaq. Yəni, əgər Paris'te təmas xəttinin 3 istiqamətində qoşunların geri çəkilməsi razılığı əldə olunmuşdursa, bugün Minsk'də həmən 3 istiqamət müəyyənləşəcək və həmçinin də cəbhə xətti boyu atəşkəs rejiminin başlanma tarixi də təyin ediləcək. Ukrayna Xarici İşlər Naziri Vadim Pristaykonun verdiyi məlumata görə atəşkəs rejimi böyük ehtimalla bu ilin dekabr ayının 20-sindən 21-nə keçən gecə başlayacaq və cəbhə xətti boyu hər iki tərəf atəşkəs rejiminə riayət etməli olacaq. Minskdə həmçinin bu ilin sonuna dək əsir və girovların dəyişdirilməsi məsələsi də müzakirə olunacaq. Dekabr ayının 19-unda isə Berlində Ukrayna və Rusiya nümayəndələri Avropa Komissiyasının iştirakı ilə Rusiya qazının Ukrayna ərazisindən Avropaya tranziti məsələsində müzakirə edəcək. Görüş qabağı Fransa Prezidenti Emmanuel Macron öz Rusiyalı həmkarı Vladimir Putin ilə telefon əlaqəsi saxlamışdır və Kremlin mətbuat xidmətinin verdiyi məlumata görə telefon danışığında qazın tranziti məsələsi müzakirə olunub. Dekabr ayının 17-sində isə Amerika Birləşmiş Ştatlarının Senatı Rusiyaya qarşı yeni sanksiyaların tətbiq olunması haqda qərar verib və bu qərarda əsasən Rusiyanın Ukraynadan asılacağını azaltmaq üçün tikdirdiyi Türkiyə axını və Şimal 2 axını qaz boru xətlərinin və onların inşasında iştirak edən şirkətlərə qarşı da sanksiyaların olduğu bildirilir və bu da Ukraynanın Berlində baş tutacaq danışaqlardakı mövqeyini gücləndirə bilər. Xatırladım ki, Rusiya qazının Ukrayna ərazisindən Avropaya tranziti müqaviləsinin müddəti bu ilin dekabr ayının 31-də bitir. Ukrayna tərəfi yeni uzun müddətli, yəni 10 illik müqavilə imzalanmasını tələb edir. Rusiya tərəfi isə cəmi 1 illik müqavilə təklif edir. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.